Şanlı aprel şəhidi Mayor Elnur Əliyevin xatirəsinə həsr olunmuş sərbəst güləş 101. Respublika turnirini keçiririk. Yarışda 15 komandadan 150-dən çox idmançı iştirak edir 18 dərəcəsində. Əlbəttə ki, bizim bu yarışı keçirməkdə məqsədimiz birinci şəhidlərimizi xatirəsini yad etmək, şəhidlərimizi adını uca tutmaq və regionlarda gənc nəslin idmana, güləşə olan həvəsini, marağı artırmaq və gənclərin idmanla məşğul olması daha önəmlidir ki, yeniyetmələrimiz, gənclərimiz idmanla məşğul olub sağlam həyat tərzi yaşasınlar. Mən burada iki döyüş keçirdim. Bu döyüşləri qazandım. Burada müəllimlərimə təşəkkür edirəm. Bu yarışı keçirdən Tural müəllimə təşəkkür edirəm. Bizə dəstək verən hər kəsə təşəkkürlər edirəm. Qürur duyuram ki, atamın adına keçirilən yarışda mən birinci yer tutmuşam.